adım attı kongre üyeleri. Blinken'a yazdıkları mektupta Türkiye'yi NATO ittifakının standartlarını ihlal etmekle suçladılar. Katsa yaptırımları yürürlükteyken F-16 satışına onay verilmesinin Washington'ın politikasıyla ilgili şüphe uyandıracağını iddia ettiler. Bursa'da eski sevgili dehşeti yaşandı. Bir kadın uzaklaştırma kararı aldırdığı eski erkek arkadaşı tarafından dövüldü, zorla kaçırılmaya çalışıldı. Onu ölümün elinden kurtarıp alansa bir mucize oldu. İnmek istedim, bırakmadı beni. O sırada sürekli darp ediyor ve hakaretler ve tehditler sunuyordu. Eski sevgilisi kabusu oldu. Uzaklaştırma kararını çiğnedi, kaçırmaya çalışıp darp etti. Arkamdan beni tutup hemen kaldırıp götürmeye çalıştı. Bursa'da yaşayan 36 yaşındaki Burcu Can Eşmen bir... Daha göre bu ayrılık genç kadın için... Verirsen lan. Hadi ne yiyorsan ayakkabı ne de la bu evde sen ayakkabı. Sen Allah. Sen de bu evde ayakkabı soruyorsun. Dayan görüm açın oğlum yıkıla- sana. Hala gel buraya. Ses bakmasan başma temiz. Közde bir tane sen için bir tane çay koyuyor. Açı ne olup sana? Bu ne heyecandı? Ne esirsen sen heyecandın? Gel oturak söhbet eliye çay zat koy kurağa gel. Yok çay vereceğim. Ama gec geldin de şirniyat. Canın sağ olsun derim ki söhbet eliye çay zat koyur bu. Yok çay çay. Bir tane kardeşin sana bir tane çay diyeceğiz. Ay ki gel söhbet eliye ona stekan düzdüm bana çay versin. Çaşkan yoktu. Valla şey kurtarıp. Kavyağım kurtarıp. Ki sen neden narahatsın? Ben ölmüşüm sen bugün desen. Gel oturak söhbet eliye her şeyi elli eliyeceğiz. Gel çok tarafa. Gel söhbet eliye. Gelirim. Gel düzeldeceğiz her şeyi gel bura. Ölmemişim ben gel. Axırıncı paket çaydı. Birinə iki dənə düzəldəcəm. Çay sənə qurbandır. Gəl deyirəm sənə hər şey verəcəm. Gəl çay zad lazımdır gəl tərəfə. Yox. Şimdi sən şirin yatı çay zadı. Başımı bırax gəl gedək bir dənə girək aviasiyasının saytına sənə bilet alaq get gəz. Düşək produkt alaq sənə binanın altında dükan var. Gəl gedək produkt alaq evi dolduraq. Gedək. Bu nə vitfasondur hə? Nə gün desən? Üst başın cılcındır. Gəl gedək sənə paltar alaq qəşəng brendlərdən gedək. Hə doğrudan deyirsən hə? Ürəyin nə istəyir? Bax, denən bu dəqiqə gedək gəzək. Nə istəyirsən alın, pal, paltar əlindir. Ürəyin nə istəyir də? Ha, yaxşı kesən varsan da. Nə qədər pula ehtiyacın var, sən niyə bu gündəsən? Hə, nə bilmirəm. Bilmirsən nə qədər pula ehtiyacın var, denən də denən, utanma, de görüm. Gəl buraya, gəl. Şunun yanmır. Yanmır. Işıq var. Işığa görə narahat olmalı. Ya, iki gün qalıb kəsilməyə. Nə o, bəzə görürüm. Sigaretin zadın var, hə? Nəyim çatmır? Hə, indi qutaram. Nə tər vaxtında gəlib çatmışam, hə? Bilmirdin, olsa gələcəm, deyəm, tez gələcəm. Sənə qurban oldum, hə? Yaxşı, qədər etmirəm, otur, gələm, otur. Həmən də 50 dənə yerdən kəsmişəm, ondan da gəlir, bundan da gəlir. Bax, bu. Sən Allah heç yerə getmə, gəl. Sən Allah dedin. Salam, yaşım. Maaş evdə deyil. İndi gəl, 5 dəqiqə olar. Yəni, çağırırsa bizlə getməlidir. Tanıdınız da yəqin, kreditlə borc. Tanıdım, ey qardaş. Çay qoymuşam qabağına, bir dənə olsa çay içsin də, nə olar? Göndərin gəlsin də, elə bilmir ki, faizlə bir yerdə gəlir. Nə oldu? Gəl, dostların gəl. Gel çıx da bir aydır səni gözləyir. Getdi. Bəs siqaret alırdın, ala mənə. Mənim kartımla alarsan. Qayıdacaqsan. Gələn ay.